Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində 20 sot torpaqda, deməli 7 otaq, bir böyük sal olan həyət evi satılır. Qiyməti 155 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda bu həyət evinin baxçasında yerləşirəm. Bax, buradan başlayıram. Sənədi çıxarışdır, yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. Yenidən bu həy baxçasının bir hissəsini sizə göstərirəm. Yəni, bax, bu ağaçlardır. İndi isə, bax, qarşıda bu baxçada mən elə gəlir ki, harısa 200-dən çox ağaç növü var. İndi mən yaxın dəqiqələrdə sizə göstərəcəm. Yenidən, deməli, bu 7 otaq, 1 zal dediyim həyət evinin, deməli, baxça tərəfdən görünüşünü sizə göstərirəm. Bax, krişa 1, 2... 3, 4, axırıncı isə 5. Bax, 5 ədəd deməli krişası olan gördüyünüz daşınmaz əmlaklar bu həyət evinə aiddir. Yəni, 20 sota qiyməti 155 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi isə mən sizə deməli artisan sopsveni, yəni bu həyət evinə aid olan artisanı sizə göstərirəm. Yəni, su barəsində problem yoxdur. Onu demək istədim, sənədi çıxarışdır, yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. Qarşıda, deməli, bu həyət evinin iki darvazası var. Qarşıda darvazalardan birini görürsünüz. Yenidən, bax, bu qarşıda gördüyünüz, deməli, ərazisi bura aiddir. Bura isə böyük bir mağar, eyni zamanda navest demək olar. Bax, kim necə başa düşür, o cür də başa düşsün, nə mənada. Çünki hər hənus görünüş nöqtəsi var. Bura təxminən mən elə gəlir ki, 30 metrdən çoxdur uzunluğu, enisə 15 metrdir. Yenidən mən bax, bu həyət evinə aid olan ərazini sizə göstərirəm. Bax, qarşıda yenə göstərirəm sizə, deməli, 1, 2, 3, 4, 5. Ümumi getdim. Deməli, bax, bu 5 krişası olan həyət evinin qiyməti 20 sotdur. 155 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenidən mən deməli bu həyət evinin baxçasını sizə göstərirəm. Bax, bu cürdür. Bura deməli otaqlardan biridir. Bu hansı otaqdır? Deməli, bura harısa 4-ün 6-yadır. Bu cürdür. Pol otaqdadır. Hündürdür. 2 qat kubiklə hörülüb. Bu otaqlardan biridir. Qarşıda isə deməli 2 ədəd otaq var. Bax, bu deməli bu dilləkənlərlə çıxmaqla qarşıda yuxarıda ikinci mərtəbədə 2 ədəd otaq var. Bu elədir 3. Bura isə 20 sota aid olan yenidən baxçanın həmin həyət evinə aid olan 20 sotun baxçasının bir hissəsidir. Gördüyünüz kimi çox səliqəli bir baxçası var. 200-dən çox ağaç növü var. Yenidən bu baxçasını mən sizə göstərirəm. Həqiqətən bax, bu cür səliqəlidir. Qiyməti deməli 155 min manatdır. Mən bildiyimə görə qiymətində mütləq normalin razılaşma olmalıdır. İnsiyyə və daxil oluram. Çox yaxınlıqda uşaq baxçası, orta məktəb bir neçə marşrutlar işləyir. Yenidən deməli, bax, burada necə alınır? 2 otaq yuxarıda, otaqlar böyükdür. Bura isə 3-cü otaqdır, 3 otaq. 4 otaq isə deməli evin özündədir. Yenidən deməli, mən sizə baxçasını göstərirəm. Baxçası həqiqətən çox səliqəlidir. Maraqlı bir baxçası var hər cəhətdən. İndi evə daxil oluram. Qiyməti, bax, belə bir həyət evinin 155 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi bax, bura deməli məhləsidir. Yenidən mən sizə ikinci qapını, darvazanı göstərirəm. Deməli, bax, burada qaladovqadır. Qaladovqadan sonra qaraj var. Spesialinin, yəni adilinin qarajı var. Küçə tərəfdən gəlmək mümkündür. Yəni, giriş darvazası var. Yenidən, bax, qaladovqanı sizə göstərdim. Yuxarıda ikinci mərtəbədə, deməli, otaqlardan biridir. Bax, orada, deməli, qapısını görmək mümkündür. Prosi video çox olmasın, deyəm, bu cür çəkirəm. Gördüyünüz qapı, deməli, ikinci otaqdır, təmirlidir. Töyüs otaqdır, 3-ün 5-ədir. Burada isə qaladovqasıdır. Burada bu zonadır. Dediyim kimi, suyunda problem yoxdur. Çünki bu həyət evinə aid olan, deməli,
Artisanı var. Bak, stil sistemi, piki minutkadır. Eyni zamanda Aristonu var hamamda. Hamamı bak bu cürdür necə görürsünüz. İndisə evə daxil oluram. Kombi sistemidir, splaşnoy. Yenidən bu həyət evinin bağçasını, döyüş məhəlləsini sizə göstərirəm. İndisə evə daxil oluram. Bax, deməli evdə bura otaqlardan biridir. Bax, bu cürdür necə görürsünüz, bu cür də var. Deməli bu otağın ölçüsü bir dəqiqə deməli harısı 5-in 4-ə olmalıdır. Ola bilsin 5-in 5-i olsun. Bax, bu cür ölçüdür. Bu nəsə bu otaq yadımdan çıxıb yenidən hündürdür. Əla və keyfiyyətli təmir olunub yenidən. Deməli, bax, ola bilsin videoda bir balaca kiçik görsənsin. Ancaq onu deyim ki, harısa ya 5-liyi 6-dır uzunluğu, eni isə 5 metrdir. Bax, bu cürdür. Bura isə deməli zalıdır. Zalın uzunluğu 10 metr, eni 5 metr, hündürdür. Əla və keyfiyyətli təmir olunub. Yenidən bu sözü təkrar edirəm sizə. Bax, yenə təkrar edirəm. Ola bilsin videoda bir balaca kiçik görsənsin. Ancaq ölçüsünü mən sizə dedim. Onun 5-ədir, kombi sistemidir. Otaqlar isə 5-in 5-ədir, hündürdür. Bax, bu cürdür. Bura sadəcə olaraq ətrafda çoxlu sayda şəkillər olduğuna görə video bir balaca sağa sola riski gedir. Bura isə deməli otaqlardan biridir. Bax, belə bir həyət evinin qiyməti 155 min manatdır. Qiymətində mən bildiyimə görə əla və ya yaxşı razılaşma olmalıdır. Bu sözü mən eşitmişəm. Ona görə sizə deyirəm. Yenidən mən sizə zalını göstərirəm. Həqiqətən hündürdür. Əla və keyfiyyətli təmir olunub. Qarşıda isə deməli mətbəxidir. Mətbəxi 3-ün 5-ədir. Bax, bu cürdür mətbəxim. Bax, belə bir həyət evinin qiyməti 155 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Onu da deyim ki, 20 sotdur. Kamera naблюдениесі var. Yəni evin ətrafında. Bax, yenidən kamera naблюдениесін mən sizə göstərdim. Belə bir həyət evinin qiyməti yenə təkrar edirəm. 20 sot torpaqda sənədi çıxarış olan 7 otaq plus böyük bir zal olan həyət evinin qiyməti 155 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.